İmanovun Atiq Tofiqoğlu 2006-cı ildən etibarən Dövlət Gömrük Komitəsi Mərkəzi Aparatında 12 il qüsursuz xidmət göstərmiş. 2018-ci il 6 sentyabr tarixində Gömrük Komitəsi rəhbərliyini keçirdiyi struktur və kadr islahatları zamanı maliyyə sahəsində ixtisaslı kadr kimi maliyyə şöbəsinin rəisi vəzifəsindən təyin olunmuş. Lakin cəmi 5 gün sonra gömrük orqanı əməkdaşlarının təhrik edici və qərəzli müdaxiləsi nəticəsində xidmətimə xitam verilmiş. Məhkəmənin hökmü ilə Cinayət Məcəlləsinin 311.2-ci maddəsi ilə təqsirli bilinərək 5 il azadlıqdan məhrum edilmişəm. Bildirmək istəyirəm ki, rəis işlədiyim 5 gün müddətində də əvvəldə olduğu kimi heç bir səlahiyyətlərə malik olmamış, heç bir sənədə imza atmamış, imzamın heç bir hüquqi qüvvəsi də olmamışdır. Dövlət Gömrük Komitəsinin əməkdaşlarının rüşvətlə mübarizə donu geyindirdikləri qanuna zidd əməlləri, ictimaiyyəti çaşdıraraq güya yüksək rütbəli və yüksək vəzifəli şəxsin rüşvət aldığı zaman yaxalandığı təsəvvürü yaratmaq məqsədi güdmüşdür. Halbuki mən təhlil ailəsindən çıxmış yüksək nəticələrlə Dövlət İqtisad Universitetinə daxil olmuş, bakalavr və magistr pillələrini bitirmiş, Gömrük Komitəsində xidmətim dövründə öz səy və bacarığımla dəfələrlə fəxri fərmanlarla, təşəkkürlə, 10 illik qüsursuz xidmətə görə medalla tərtib olunmuş, kirayədə yaşayan ailəmi büdcə hesabına ayrılan bir dolandıran şəxs olmuşam. Gömrük Komitəsi əməkdaşlarının şəxsi maraqlarının məhsulu olan bu əməlləri Cənab Prezidentimizin apardığı kadr siyasətinə, rüşvətxorluqla mübarizə istiqamətində verdiyi tapşırıqların və keçirdiyi islahatların icrasına kölgə salmaqdan başqa bir şey olmamışdır. Bayramda olan cinayət işi üzrə hüquq-mühafizə orqanı əməkdaşlarının tərəfindən qanunsuz hərəkətlərə yol verildiyi, istintaqın qərəzli, qeyri-obyektiv aparılması və insan hüquqlarının pozulması ilə bağlı dəfələrlə aidiyyət orqanlara müraciətlər göndərmiş, qeyd olunanlar kütləvi informasiya vasitələrində işıqlandırılmışdır. Baş vermiş pozuntularla bağlı kifayət qədər sübutlu faktlar, əsaslandırılmış dəlillərin mövcud olduğuna baxmayaraq, aidiyyətli orqanlar tərəfindən bugünə kimi heç bir tədbir görülməmiş, əməlindən şikayət etdiyim şəxslərin deputatların qohumları olduğu səbəbindən müraciətlərim cavabsız qalmışdır. Tərəfimdən dəfələrlə aidiyyətli orqanlara bu qədər haqsızlığa, ədalətsizliyə göz yummamağı və məni özümə qəsdə vadar etməmələri ilə bağlı xahiş məktubları göndərilmişdir. Çünki mənim üzünü 2 ilə yaxındır görmədiyim 2 az yaşlı övladım, köməyimə ehtiyacı olan kirayədə yaşayan ailəm var. Onların azınacaqlı vəziyyətini görməkdən, hər gün ölməkdənsə bir dəfəlik ölmək yaxşıdır. Məlumat üçün bildirirəm ki, müraciətlərimdə qeyd olunan qanun pozuntuları aradan qaldırılana dək, məhkəməyə verilmiş ittihama qanunvericilə uyğun düzəliş edilənə dək, bugündən etibarən azlıq elan edərək yemək yeməyəcəm. Dəfələrlə prezident aparatına müraciət etməyimə baxmayaraq, cənab prezidentə səsimi çatdıra bilmədiyim üçün fürsətdən istifadə edib işimin nəzarətə götürməsini xahiş edirəm.